Ukrayna Prezidenti Vladimir Zelenski ölkənin şərqində gərginləşən vəziyyətlə bağlı danışıqlar aparmaq üçün Rusiya Prezidenti Vladimir Putinə müraciət edib. Kanal 13 APA-ya istinadən məlumat verir ki, bunu Ukrayna Prezidentinin mətbuat katibi Yulia Mendel deyib. Prezidentin ofisi Vladimir Putinlə danışıq aparmaq üçün müraciət edib. Hələ bir cavab almamışıq. Ümid edirik ki, bu dialogdan imtina deyil, deyə Mendel bildirib. O qeyd edib ki, Rusiya Ukraynanın şərq sərhəddinə 40 min, Kırım'a isə 40 mindən çox hərbiçi yerləşdirib. Mətbuat katibi Zelenskinin Donbasda gərginləşən vəziyyətlə bağlı danışıqlar aparmaq üçün Paris'e səfər edəcəyini vurğulayıb.